Sonlu kadar dönüşü düşünüyorum ki çoktan besleyip böyle zaman işlerimiz de açtığında böyle bir vakit geçirmeye Türkiye'ye gelirlerim ki çok süratli ve çok istatlı bir kamandayla aşı oynayacağı yani her yerden demek olar ki belki yeni kurulmuş bir kamanda ama ümumiyyətcə, Anderlecht komandası həmişə özünün transferlərinlə bağlı bəlkə çox komandalardan üstün olur. Çünki həmişə komandalar öz komandalarında ustalıq səviyyəsi yuxarı olan və böyük potensialı olan futbolçular dəvət edirlər. Və bu da boş yerə deyil ki, həmişə bu klubdan qran klublara çok sayıda oyuncular verilir ve hal-hazırda da riskli kanalına göre futbolcuların diğer kurumlarda nece liderlerin sırasında olmasının şahidiyle. Ama sırf komandaya geldikte hakikaten çok dikkatli olmalı bu komandaya karşı çünkü öz komanda oyunla bağlı oyundan əlavə ustalıq səviyyəsi dediğim ki, yani yukarı olduğu borçlar var, hansı ki bəzi epizodlarda tək oyunun tarihini həll edə biləcək qədər bacarlı olan borçlar. Özümüzə gəldikdə, mən elə qrupa düşmüşdən əvvəl, yani qrupa düşəndən sonra fikirlərimi edilmişdim ki, belə bir komandaların oyunu qarşı oynamaq hər birimiz üçün xoşdur və belə komandaların Bakıya gəlməsi həqiqətən futbolumuzun inkişafı üçün böyük bir təkandır. Və düşünürəm ki, futbolçular hər bir dərk edir ki, biz nə dərəcədə istəkli olmalıyıq sabah meydanda və belə bir komandaya qarşı istəkli olmasaq, yəni sürətli olmasaq, yəni bu komandaya qarşı biz yaxşı oyun sərgiliyə göstərə bilməliyik. Düşünürəm ki, futbolçuların bunu bacaracaq, ən azından yaxşı mübarizənin şahidi olacaqsınız və nəticə üçün əlimizdən gələn edəcəyik. Həmişə dediyim kimi, yəni bu oyunda futbolçularının təcrübəsinin artması üçün böyük bir imkandır və hər birinə onları arzulayıram və hər bir futbolçuya inanıram ki, sabah ən yaxşı oyunlarından birini göstərəcəklər. Bu kadar. Alanda şöyle ki sabah baktığımız zamanımız olacak ki oyun barıca yemek kaydı var diye danışma. Vataj yapalım. Şöyle bir falan ki Amanya Saran Jogu Motu Bitti. Ki ekipi de neler şey, ekipi de neler şey. Tanto na defesa como no ataque. E estamos analisando bastante esse time, porque tem uma equipe jovem, mas muito experiente já, porque já vem jogando na Liga dos Campeões. Né? Então, será uma equipe muito difícil para a gente enfrentar amanhã. Como o treinador está falando, a gente está treinando, dando o máximo aí para ser um jogo muito importante, tanto para a gente, como para os torcedores, né, que estamos jogando em casa. E os torcedores ajudam bastante e esperamos que seja um resultado positivo para a gente. Bilir ki, sabah bizim orduda zaten bir oyun gördüğü. Anderlecht komandasının hem hücumda hem müdafiyede olduğunda yaxşı oynadığından haberdarız. Futbolcularının yeterince təcrübəsi var, Çempionlar Ligasında yeterince təcrübəsi var. Ama ki, biz futbolçuların elimizden geleni, her şeyimizi, komanda rəqibimizi yeterince analiz etmişik. Sabahki oyunda da elimizde oynadığımıza göre azarkeşlerimizden dəstəyi götürürük ve onların dəstəyiyle en yaxşı nəticə verilməyə çalışırız. Çok sağ olun.
Fenerbahçe oyunda olmayacak ama karşıdaki oyunlarda belki tekrar oynama ihtimali olacak. Adil Savaşçı oyunda yani 18'de verecek sanmayacak. Daha fazla şeyler olabilir. Bir de tecrübe baktım yani böyle bir oyunda istemek istemez ama karşıdaki oyunlarda inşallah bizim de belki yavaş yavaş namazın olmalı. Feyenoord öyle sualım olacak. Feyenoord olsa vakti de şerefli oldu ama kalitasyon kadar da kullanılmadı bir kuba karşı oynuyor. Elave, suçlukun yükseldiği veya prinsipiyallık var mı? Então, estou treinando para dar meu máximo contra qualquer equipe, né? E sendo do grupo da Europa League contra o Anderlecht, estou motivado como sempre, espero dar meu melhor e sair com a vitória. Mən istərinə komandaya qarşı həmişə məşqlərdə əlindən gələnin yaxşısını deyirəm ki, yaxşı hazırlaşım. Həmçinin Amerika qarşı da istənilən rəqibəmizə hazırlaşıramsa, o şəkildə hazırlaşıram. Umarım sabah əlinizi oyunuza sıxırsınız, Avropada yüklək olursa. Bu oyundan uğurlu nəticə ilə ayrılmaq üçün futbolçulara verdiyiniz təlimatı tam yerinə yetirsələr kifayət edəcək, yoxsa başqa oyunlarda oyunu geçirmə təsir göstərəcək? Əlində oyunda, sabah qarşıda. Bu xoşdur, mənə işitmək və yəni, önəmi yoxdur oyun sayının, amma həqiqətən hər bir oyunda, ümumiyyətlə, belə bir oyunlarda, Avropa oyunlarında dəfələrlə həm bildirmişəm fikirlərimdə, qabaq üstə Bakıda yaxşı oyun və yaxşı nəticə əldə etmək istəyirik. Yəni, ola bilər, yəni, qarşılıqları tam yerini yetişsinlər, amma bəlkə bu da vaxt edəcək ki, nəticə əldə etmək üçün ola bilər ki, başqa amillər daha çox vacib oldu bizə. Bildiyim kimi, hansı ki istək, hansı ki oyunun sonuna kimi belə deyək, yəni, psixoloji hazırlıq, bəlkə bu amillər daha çox lazım olacaq. Ona görə istərdim ki, sabah qələbə ilə oyunu başa vuraq, amma yəni, dediklərim də, tapşırıqlarım da ola bilər ki, belə deyək, etməsin ki, qələbə əldə etmək üçün, yəni rəqibin belə üçün dəyərləndirməliyik. Sağ olun, Məhzadə, sizi istəyirəm. Tamam, bəyət aldığımda necə edir? Çünki son günlər məhkəbdə bəzi yazılar yedirdi, komandada məyək gərginlə və alan sonuçlar arasında. Bu bəyət dərəcədə doldu və hazırda əhbalıqda necə edir? Hazırda əhbalıqda çox yaxşıdır komandada və yazılar harada gedib bilmirəm, mən gəldim ki, var gündür, mən bilmirəm. Sizdən yazan var mı sayıqlardan, belə oxumamışam öyle bir şey, amma inşallah şükürlə olsun, hər şey yaxşı tamamdır. Yazmışlar ki, Messi ilə oyunun fazlasında, Armentor ilə Rəşad Sarıdov arasında. Mən də çoxlu sayda jurnalist, yəni sizlər var idiniz, həm stadionda, həm son deyimli otaqların yanında belə bir şey mən görmüşəm, yəqin mədə siz gördünüz, eşitmişsiniz. Yəni, inşallah bizim komandamızda belə hallar olmur və belə şeylər de demək yəni mənə çatmır. Mənə eşitmək, açıqı belə baxıram mən saytlara. Nə komandada var, nə başqasında var, hər məhzək, belə bir şeylər gözləyəm. Mən görməmişəm, yəni. Boş verməyə lazımdır. Çox əmələm, iki dənə sual olacaq. Mən belə anladım, bəyədir ki, öz meydançamızda olmuruq, özümüzə dərkək biz ikinci məğlubiyyət, biz artıq qruptan çıxmaq ehtimalımız sıfıra bərabər ola bilər və bilmək istəyir, ki, risk götürəcəyim ki, hücum üçün oyundan baxıyarıq, ümumiyyətlə, hansı taktiki sistemi seçəcək oyundan. Və ikinci sualımdan ibarətdir ki, o psixoloji durumu özünüzü də qeyd edərdiniz. Psixoloji durum, Qarabağda futbolcularında bir problem var. O problem nədən ibarətdir? Yəni, qol vurandan sonra ya özləri özlərinlə bular, ya sizə vicdan irəli gəlir, ondan sonra o inisiativanı biz əldən veririk. Və sonuncu hipotekin müəllifləri göstərir ki,
Londra'da gol vurandan sonra sanki özleri özlerine inanmıyor, hiç gol vurandı. Ve o mesela ki oyundan bir neçeden olduğuna yarı sağlamana da verdik. Meryem bir psikoloji iş edilmedi. Ve komandanın özünün psikoloji ihtiyacı varsa da bu aslında dıştan ona ayrılır mı yoksa? Açıldı. Mənə dəfələrlə bu sual olub, hansı ki psixoloq barəsində yəni, ola bilər ki, yaxşı psixoloqlar olsun, ola bilər ki, hər hansı bir idman növündə və yaxud başqa bir sahədə psixoloq lazım olsun insana. Amma mən bugün düşünürəm ki, mənim komandama psixoloq lazım deyil, çünki mən özüm futbolçularla lazımınca söhbətlərim olur, lazımınca onları hazırlayıram, çünki bu tam başqa bir sahədir. Ola bilər ki, çox güclü psixoloq olsun, amma futbolla bağlı yəni, öz istədiklərini və öz bacarlarını bəlkə göstərə bilməzsən. Və düşünürəm ki, bugün futbolçular mənə inanır və o cümlədə mən onlara inanıram. Belə bir iştata ehtiyacımız yoxdur. Və nəticəyə gəldikdə, yəni mən bu normal baxıram buna, hansı ki, biz bir programdan sonra şunu bıraktıysa Manchester City bir programdan sonra dördünü bıraktı. Yani bu normal, yani bu normal karşılamak lazımdı. Ve olur ki biz mağlup olduğumuzdan sonra iki yolu üç yolu dayakı vurmuşuz. Bunu normal kabul etmek lazımdı ama yani elbette ki ben gibi bizim hemşe ben yani gayet etmişim. Ama yani bir de bir problem yok kafada da. Çünkü gol vurandan sonra bundan artık yok, yani bu normaldir ki, istərsən, mən hər bir gol vuran komanda komandanı rəqib biraz məcbur edir ki, öz müdafiəyə çəkilməyə. Yəni futbolun qanunudur, hansı ki, çünki biz də məsələn istənilən rəqib, hətta Bakıda olanda deyək, hər hansı bir rəqib belə deyək, kəndi gol vurubsa, sonra istərsən biz olur ki, o rəqib müdafiə belə deyək, yəni öz zonasında yerləşdirmişik. Belə anlamlarından baxıram, amma sabahki oyunda yəni, heç bir psixoloji gərginlik düşünürəm ki, olmayacaq, çünki Tottenham-la oyunda ki, futbolçuların hazırlığı ilə bugünkü hazırlıqda mən belə deyək, yəni, tam fərqli baxıram buna. Və belə inşallah inanıram futbolçulara, nəticə üçün, qələbə üçün, yaxşı oyun üçün əllərini qələbə edəcəklər. Ola bilər bu 60 dəqiqə bəsətsin, ola bilər 80 dəqiqə, ola bilər 90 dəqiqə, amma var gücüyüm mən kitaba düşünmək üçün şamda oynayacaqlar. İkinci sual, o taktiki sistem yəni? Taktiki sistem yəni hücumda oynayacaq, müdafiədə oynayacaq, əgər biz iki hücum için dəfələrlə mənim nadir hallardır məndə iki hücum olur, yəni sizin düşündüyünüz o iki hücum için, amma məndə bəzən 3, bəzən 4 hücum için olur meydanda, hansı ki düzülüş belədir. Bəzən biz cinah oyuncularına belə bir dəkəni təşkil zamanlara, zamanlarla iki mi biz ona baxırıq, amma bugün yəni, o oyuncuların tam başqa bir oyun tələb olunur, hansı ki sabah deyilmən bir evvel dönüb sola və yaxud sağ kənara qoysam, siz buna yarımda heç kim baxacaqsınız, üçün üç kim məsələn. Mən de üçün üç kim baxacaqsınız. Yəni bunu yəni, biraz düzgün qəbul etmək lazımdır və ola bilər ki, sabah meydanda 3, hətta 4 oyuncu kimi, hətta yeri gələndə 6 oyuncu, yəni hücumda oynadığını görərsiniz. Və mənim üçün həmişə vacib olur ki, müdafiə deyiləndə bəzən düşünürük ki, öz cəlim yanacağımızda görür müdafiədə. Amma mən həmişə bu boşdan tələb edəmişəm ki, biz hücumda ola-ola müdafiə olmağı bacarmalıyıq. Yəni bu meydanın hər yerində ola bilər və hətta biz müdafiədə olanda da, yəni bizim hücumda oynayan kimi özümüzü hiss edirik, çünki top hələ keçirdikdə yəni sırf çalışırıq ki, yəni hücumda oynamağa. Yəni, və digər tərəfdən, ilk öncə rəqibə biz imkan verilməliyik, öz oyunu oynasınlar. Və rəqib də bizə rəqibdən imkan çarayı qalacaqdır, hücumda oynamağa və müdafiədə oynamağa biz bunu, belə deyək, yalnız meydanda görə biləcəyik.